Oktyabrın 27-sində erməni vəhşiləri Bərdə şəhərində terror aktı törətdilər. Biqaz xəbər verir ki, Bərdə terrorun qurbanlarından olan Faiq 10 gün həyatı uğrunda apardığı mübarizədən sonra dünyasını dəyişib. Sosial şəbəkələrdə Faiqin xanımı 20 yaşlı Lalə qucağında körpəsi ilə həyat yoldaşının tabutu yanında lentə alınan fotosu yayılıb. Hər kəs fotonu ürək ağrısı ilə qarşılayıb. Allah rəhmət eləsin. Həmən fotonu təqdim edirik.